Salam, bu artıq mənim ikinci vlogumdur kanalımda. Keçən dəfə paylaşdığım ilk vloga yazdığınız gözəl ürəklərə görə hər birinizə dərin təşəkkürümü bildirirəm. Bugün də ikinci vlogumu çəkməyə qərar verdim. Bugün Crescent Mall-a getməyi düşünürəm. İnşallah fikrim dəyişməz. Çalışacağım ki, oradakı mağazaları çəkeyim. Əslində Crescent Mall yaydan bəri açılıb. Sadəcə mən getmirdim ora, baxmayaraq ki, Bakıda yaşayıram. Çünki insan sayı hədsiz dərəcədə çox uydu, sıxlıq olurdu orada. Düşündüm ki, insanlar azalsın, azalmayacaq, inanmıram, yəni də sıxlıq ola bilən olsun. Düşündüm ki, biraz açılışdan keçsin, sonra mən gedim. Sıxlıq olan yerlərdə özümü yaxşı hiss eləmirəm. Olduğu kimi 28-ə gəlirəm ki, 28 mola mütləq girməliyəm. Crescent Mall-a gedirdim, biz orada gələcəm. Amma hələ ki, buradayam. Mən moldan çıxdım. Budur mən, nəzakətdən görüşdüm. Biz gedirik Crescent Mall-a. Ümid edirəm ki, orada olan mağazaları çəkib sizə göstərə bilərəm. Gələ görək orada nə var. Açılış yayda olmuşlar, səhv etmirəm səncə. Yaydan bəri, yəni açılana mən ora getməmişəm. Dediyim kimi, getməməyimin səbəbi sıxlıq idi. İnsan çox olan məkanları sevmədiyim üçün. Sıxlıq olmadı. İnşallah ki, olmaz. Nəzakət demiş. Gedək görə nə olur. I think it's the way life changes when in love, yeah. I surround my soul with the positivity. That's why I don't worry about the things that I don't see, yeah. These days I don't. Zaranı açmıyor bari elə, mən elə bilirdim açılıb. Oy şov, burada da var imiş. Burada da Tommy var. Bura Toçini bir sisara bənziyir. Əgər Antalya'da olmuşsa, Depo Mall deyilən bir yer var. Oranın dizaynı kimidir. Krasovka var, Puma öndə, qiymətini görünmür, qəşəyini, ayağımdakinə bənzər bir modeldir. Mağazadan çıxdım, əslində biz mağaza deyildi, sadəcə olaraq seçim eyni markalardan idi, Puma idi, Lacoste idi, yəni çox bir şey yox idi əslində orada, fərqli. Bəyənəcəyim bir şey olmadığı üçün almadım, çıxdım. Gözləyirəm daha yaxşı şeylər qarşıma çıxsın. Bəlkə onda olaram. Ayaqqabı mənim üçün həssas bir nöqtədir. Xüsusilə də sport ayaqqabılar. Hər ayaqqabını bəyənə bilmirəm. Sneaker. Krasovka, belə deyək. Hər ayaqqabını bəyənə bilmədiyim üçün hər dəfə onu ala bilmirəm. Qalxırıq 3-cü mərtəbəyə. 3-cü mərtəbəni səhv etmirəmsə, yanılmıram yəqin ki. O, ikinci mərtəbəni gəzdik. Mağazinlər qəşəng idi, əslində pis deyil. İndi qalxıq, görə yuxarıda nə var. Biz çıxmışdıq ki, göyə. Oturaq, haradasa yemək yiyək, kofi içək. Bütün pullarımı onlayn sifarişdə xərcləyəndən sonra yenə mol gəzirəm. Nəsə, zövq alıram da paltar görməkdən. Saat 7-nin yarısı da axşamdır. Biz bütün mağazaları gəzəndən sonra axıb ki, düşünürük edək bir şeylər yiyək. Çünki həqiqətən də acam. Nəzakət də acıb, amma şəkil çəkdirməkdən əl çəkmir. Gecirik Port Baku tərəfə. Keçdik Port Baku-ya.
kim ol üzüzədi. Ümumiyyətlə çayımızı içdik. Axşam ağır yemək istəmədim. Əslində bu olan evə gəl. Evə gəl, mən ağır yeməkləri yiyəcəm. Sushi. Sushi yiyəcəm. Şimdi çayımızı içdik. Düşünürük ki, gedək bir iki mağazaya yenə baxaq. İki shopping xəstəsi. Yedik, içdik. İndi həm mədəmiz şəndi, həm də qəlbimiz. İndiyisə axşam gəzintisini davam edək. Bugün 5-ci gündür. İnsanlar restoranlara axışıblar hamısı demək olar ki. Gəldik Port Bakumola. Bura daha qəşəngdir. Buradan nə iyi gəlir? Dollar isə. Bu ilin trendi olan Sweet Pack Nabuk. Axşam saat 8-dir. Biz artıq qayıdırıq evə. Biz sağollaşdıq. Mən evə gedirəm. Nəzakət getdi Zaranı gəzməyə. Alış-verişdən doymayan biz. Gəzməkdən doymayan biz. Artıq gecdir. Ona görə evə gedirəm. Mən videoda sağollaşmağı unutduğum üçün bu videonu, bu hissəni xüsusilə çəkirəm. Sağ olun, çox sağ olun ki, məni izlədiniz. Kanala abunə olmağı və Instagramdan izləməyi unutmayın. Sağ olun.